Elə şey olamaz ki, prezident xəbər olun. Prezident ölkədə hər şeydən xəbərdar olmalıdır. Özü də neçə dəfərlənədir ki, mən hər şeyi bilirəm. Qəribə burasıdır ki, qiymət qalxanda bunu tarifçi rəs eləyir. Ancaq qiymət aşağı düşəndə prezident eləyir. Prezident o deməkdir ki, hər şeyə nəzarət öz eləməlidir. Yaxud bilməlidir. Və bu boyda ştat məmur nədən ötürüdür? Nazirlər, şirkət rəhbərləri deyək, dövlətin yəni nəzərdə tuturam, yaxud tarif şurasının üzvləri. O mənada ola bilər, insandır da, bilməyə də bilər. Çünki özü də deyir ki, məni çox vaxt yanlış məlumat verirlər. Heç nə, onsuz da prezident bilsə belə nəsə eləyən deyil. Şeydə, Avropa ölkələrinə qalxdığı üçün bizdə də avtomatik qalxı olan kasıb olur. Varlılar üçün olsun nə fərqi, qiymət istəyir hər gün qalxsın. Prezidentin xəbəri olmadı, məncə tarif şurası öz başına elə bir qərar verə bilməz. Qiymətlər qalxıb, yəni xəbəri olmaya bilərmi? Qiymətlər qalmağın normal. Hər yerdə, dünyanın hər yerində belənçi bir proses gedir. Yəni, bu qalxmalı idi. Prezidentin xəbəri olardı. O xəbəri olmasa kim bu işi görə bilər? Dövlətin bir başçısı vardı. Nə bilim, yəni belə məsləhət biliblər və qaldırıblardı. Amma bir aşağı salsalar daha məqsədə uyğun olar. Mən elə bilirəm. Cəmaat kasıbdır, çatdıra bilmirlər. Nə bilim, valla, mən zəfər çalmış bir ölkədə qiymətləri qaldırmaq, bu biraz absurddur. Yəqin ki, onu Abacadan gedib təqdim eləməli idilər, məsləhət edib qərar qəbul eləməli idilər. Əlbəttə ki, hər bir şeydə ölkə başçısının xəbəri olar da. Yəqin ki, var. Biz konstitusiyayla idarə olunan bir cümhuriyyətdə yaşayırıq, bir ölkədə yaşayırıq və yəqin ki, onun xəbəri olmadan heç bir artım ola bilməz. Yəqin ki, olar, olmamış olmaz. Prezidentimiz yəqin ki, hər şeydən xəbərdardır. Cənab prezident bütün sahələrə nəzarət elədiyi üçün yəqin zərurət belə olubdur. Yəni, hər şey iqtisadi əsaslandırma ilə olub. Ondan bərabər də cənab prezident sərəncam verdi ki, əmək haqqı və digər müavinətlərin artırılması barədə. Xəbəri var, sadəcə düşünürəm ki, belə lazımdır. Yalan deyərəm, onu mən nə deyə bilərəm.